Müşahidə bəy, Azərbaycanda məhkəmə sisteminin vəziyyəti bəllidir. Yəni beynəlxalq hesabatlarda rəksini tapır. Ya belə olan halda siz məhkəmə ilə nəyəsə ümid edirsinizmi? Bilirsiniz, hamı dünyaya gələndə bilir ki, nəbəsə rəhmətə gedəcək və heç kəs inanmır ki, sabah rəhmətə gedəcək. Ona görə ki, hər şeyə belə mütləq inanmayın. Qanunların ədalətli şəkildə bərpa olunduğu faktlarımız da çoxdur. Bəs beynəlxalq təşkilatlardan reaksiya, gözlənilən reaksiyalar olmadı. Çünki Azərbaycan ifadə azadlığı ilə bağlı ötərlikləri var. İstər Avropa Şurası, ATƏT və digər təşkilatlar qarşısında. Bu nə ilə izah edirsiniz bunu? Yay tətildir, yoxsa başlar Türkiyəyə qarşı? Adətən belə müraciətlər qarşı tərəfin arzusu ilə başlayır. Biz dövlətimizdən gözləyirik, dövlətimizə güvənirik və dövlətimizin də bu məsələni tez bir zamanda araşdıracağına əminik. Öz dövlətimiz olan yerdə başqalarının işini istəmək, görünmədən yoxlanan təşkilatlar. Təbii ki, yoxlanan təşkilatlar da maraqlanır, onları maraqlandıran suallar var, o sualların cavablarını müxtəlif səviyyələrdə verənlər var və biz də o sualların cavablarını imkan düşdükcə veririk. Amma bu cavablar heç bir halda Azərbaycan dövlətinin bilincinə ziyan gətirməməlidir. Və əslində bizim də məhkəməyə müraciət eləməyimiz, yaranmış anlaşılmazlığı, ANES-in 25 illik tarixi olan bir kanalın fəaliyyətinin dayandırılması barədə verilmiş tarixi qərarı, doğrudan bu tarixi qərardır, çünki 25 il tarixdə mövcud olmuş bir kanalla bağlatılmış bu adım tarixi qərardır və bu pozitiv tarixi qərardır. Belə bir qərarı dəyişdirmək gücü olan dövlətimiz var və biz inanırıq ki, qanunlarla biz ədalətin bərpa olunacağına nail olacaq. Mən buna inanmasaydım, bu günlər burada olmasın. Beləcə də bu nail hökumətlə dialoqunuz gedirmi, var mı? Nə barədə? Bu məsələdə? Hökumətin bir qoludur da məhkəmə, dialoqdur da bu, buyurun. Siyasi ən azı danışıqlar gedirmi? Ümumiyyətlə, kanalın açılması üçün, perspektiv üçün. Bilirsiniz, biz qanuni imkanlar və yollardan istifadə edirik. Kanalın açılmasına yönəlib. Bizim apellyasiya məhkəməsinə müraciətimizdə, indi bundan sonra bir sayılı iqtisad məhkəməsinə müraciətimizdə. Bizim bütün addımlarımız qanun çərçivəsindədir. Azərbaycan dövlətinin qurulmasında ANES-in müstəsna rolu var. Biz Azərbaycanın müstəqillik yaşadığı, həm yaşadığı biz Azərbaycan dövlətini. Və bu dövlətin necə zərrə-zərrə, tikə-tikə, qan-qan, tər-tər qurulmasının şahidi olmuşuq. Belə bir şahidlərin Azərbaycan dövlətinin imicinə ziyan gətirməsi ağla batan deyil. Ona görə də biz bütün addımlarımızı qanun çərçivəsində atacağıq. Bu məhkəmə qərar çıxaracaqsa, bu qərardan narazı olacaqsa, təzədən növbəti addımlarımızı atacağıq. O qərardan narazı olacaqsa, növbəti addımlarımızı atacağıq. Razı olacaqsa, bayram eləcəyik sizinlə bərabər. Yəni, Avropa məhkəməsi perspektivi var mı işte? Biz müvafiq qanunlara riayət eləyəcəyik. Bütün addımlarımızı da ortalığa çıxan zərurətdən, tələbatdan doğru atacağıq. Bizim növbəti addımımız bir sayılı iqtisad məhkəməsinə müraciətdir və düşünürəm ki, bir sayılı iqtisad məhkəməsində bu məsələyə baxılacaq və tez bir zamanda siz də bir tamaşaçı olaraq Azərbaycan xalqının hər bir üzvü kimi sevinəcəksiniz ki, ANES fəaliyyətini dəvət edir. Müsəlim əlim, ANES ayın 15-də, avqustun 15-də artıq qoyulmuş bir ay müddəti tamam olur ANES-in fəaliyyətə başlaması üçün. Yəni, gərəkən bir addıma ehtiyac var mı və ya ayın 15-i günü artıq fəaliyyətə başlanılacaq? Nə mənada? Bunun üçün yayımın dayandırılmasına bağlı. Avqustun 15-i 18-i vaxtı. Bizi bağlayıb. Olsun, 18-i olsun, fərq eləməz. Yəni, bir ay tamam olur. Bir ayın tamamında avtomatik olaraq ANES öz fəaliyyətini bərpa eləyə biləcəyəmi? Bilirsiniz, gəlin belə danışaq. Vəziyyət kifayət qədər mürəkkəbdir və bu mürəkkəb vəziyyətdə hansısa qərarın avtomatik verilməsinə inanmaq ən azı sadə ölkələrin işi olardır. Biz, təbii ki, sizin kimi, elə sizin qədər, inanmaq istəyirik ki, ayın 15-də bizə deyəcəklər ki, fəaliyyətə başlayın, bir ay tamam oldu. Amma bu da olmaya bilər. Ona görə də ki, bundan da rəncidə olmaq, əllərini aşağı salmaq, dayamaq olmaz. Azərbaycan tarixində 25 yaşa malik çox az qurum var ki, ANES-in keçdiyi yoldan keçir. Mən eynək takmışsınız gözlərinizi görmürəm, yoxsa siz də mənə yəqin kəm fikirsiniz. Evet, dəyəm fikirəm. 25 il, 25 il, inanıram. 25 illik tarixi olan başqa bir ANES var mı Azərbaycanda? Yoxdur. Və inanıram ki, Azərbaycan dövləti də istəyər ki, ANES həmişə olsun. Çünki Azərbaycanda ANES-in mövcudluğu belə bir ifadə vardır, biz uşaq vaxt dərslərimizə deyirdik. Bizim eradan əvvəl, bizim eradan sonra. ANES-ə qədər və ANES-dən sonra. ANES-dən sonra hətta insanların, mən düşünürəm ki, rağ olsun, antropoloji görkəm dəyişir. Və mən inanıram ki, dövlətimiz buna yol verir. Müşahidə, üzrəm, sonuncu sual verim sizə. Bu ANES-PES saytının bu məsələlərə heç bir adiyyat yoxdur, yəni müstəqil bir saytdır. O sayt nə dayanıqdır? Yəni bu saytın dayanması... Görəcək, onun üçün də adımlar atırıq. Yəni bu texniki sırf sizin əlinizdə olan məsələdir, bildiyimiz qədər özünüz qapatmışsınız. Yox, texniki bizim əlimizdə olan məsələdir. Yəni sayt, çünki kom abışın domenidir, onu burada bizim hökumət dayandıra bilməz. Bizim bir dənə mövcud olan problemlərimizdən biri ondan ibarətdir ki, bizim çox sayılı, mindən çox əməkdaşımız var. Bu, böyük bir kollektivdir. Hansı ki, tək Bakı şəhərində yox, Azərbaycanın digər rayonlarında, Azərbaycandan kənarda fəaliyyət göstərirlər.
və mindən çox dediyim kimi bu kollektiv bu günlərin sosial ağırlıq keçirir, çətinlik keçirir və yəqin ki qərar verəcək strukturlar bu barədə də bizim vətəndaşlarımızdır bunlar hər şeydən əvvəl. Peşəkar jurnalistlər və digər sahələrin nümayəndələridir ki, onlar haqqında da yəqin ki fikirləşmək lazımdır. Bu real problemlərdən biri. Bundan əlavə bizim bu iddia verdiyimiz kimi biz bir təşkilat olaraq, bir qurum olaraq biz hər gün maliyyə itkiləri ilə rastlaşırıq. Buna baxmayaraq bizim gündəlik maliyyə xərclərimiz eyni kimi qalır. Yəni demək istəyirəm ki, bu məsələ də bu günlərin gündəmdədir. ANS şirkətlər qrupunun maliyyə vəziyyəti və onun əməkdaşlarının vəziyyəti o da sözsüz ki, nəzərə alınsa çox gözəl olar. Təşəkkür.